O ağır gecə idi. Ağır gecə idi. Göyün dörd yanından od ələnirdi. Bir ulduz axamda arzı tuturdum. Göydə arzular da güllələnirdi. Hava da nə səbir doğmalıq vardı. Hayat oyanmışdı şuşanın üstə. O gecə başqa idi. Dünya donmuşdu. Allah da yanmışdı şuşanın üstə. Yol çətin, sıldırım, zülmət sazaxdı. Dedilər alınmaz bu qala şəhər. Bir baxsan deyərsən ən sərt qucaqdır. Qəfəsə salınmaz bu qala şəhər. Döyüş başlayan an, dayandı zaman. Əskərin gül qoxan ümidlərində. Qoşuldu döyüşə elə bu anda 92-ci il şəhidlərdə. Əskərlər gezirdi gözlərində qan. Ayılmaz bükülmaz dizlərində qan bir ayaq vücuddan qopub qalırdı irəli gedirdi bir ayaqları qalxırdı əskərlər qan axa axa Şuşanın sıldırım qayalıqların səmada mermilər 100 min qarqaydı düşmən hücumları dalğa dalğaydı komandir rabitə əlaqəsində dedi kömək lazımdır indidardayıq qəfildən kimisə tutub qolundan dedim möhkəm olun biz də burdayıq Komandir geriyə çevrilib gördü Alberts Agarunov durub yanında canından qəfil bir üşütmə keçdi gücü cəsarəti daşıdı qanından baxdı məğrur məğrur küməyə gələn 92-ci il şəhidlərinə bir anda bayrağı alıb əlinə İrəli baxdı igitlərinə. Əskərlər başı dik girdi şəhərə. Hər biri uca boy minarə kimi. Bu döyüş meydanı qan dənizi idi, Şuşa bu dənizdə batmayan gəmi. Şəhər azad oldu. Qayıtdı vətən amma o igitlər gəlmədilər ki Tarixə yazıldı müqəddəs cümlələr Şəhidlər sağdılar Ölmədilər ki Şəhidlər sağdılar Ölmədilər ki